Gözəl bir qış mənzərəsi. Qusar dağlar qoyunu biz gəlmişik. Şahdağ turizm mərkəzinə və qalxmışıq dəniz səviyyəsindən 2351 metr yüksəkliyə. Buradan xizək sürmək həvəskarları qalxırlar və kanat yolu vasitəsilə qalxırlar. Və buradan aşağı sürüşürlər, əylənirlər. Bundan sonra Şahdağ Turizm Mərkəzi eyni zamanda xizək yarışlarının keçirilməsi mərkəzinə də çevrilir. Təsəvvür edin, 2026-cı ildə burada 3 beynəlxalq yarış keçiriləcək. Bax, o gələnlər də aşağıdan bizim milli komandanın üzvləridir. Burada təlim keçirlər, yarışlara hazırlaşırlar. Mart ayında böyük bir turnir var. Kim işin bitirip düşsün aşağı gibi. Bak bitirmeyin. Şimdi burada düşəcəyik aşağı. Şahdağda qış mövsümü, ümumiyyətlə Azərbaycanda qış mövsümünə bugündən start verilib.